Burada gençlik var, təravət var, coşku var, enerji var. Mən daha enerji dolu bir karşılaşma, daha möhtəşəm bir alqış istəyirəm sizdən. Bugün Azərbaycan Dövlət İqtisad Üniversiteti tarixi bir anını yaşayır. Bugün tarixi bir akşamdı. Siz İqtisad Üniversitetinin 95 illik yubileyi ərəfəsində məzun olursunuz. Bu möhtəşəm rəqəm, bu möhtəşəm tarix üçün bir tarixi alqışlar eşidebilirikmi? Aynı zamanda siz beynəlxalq reyting sıralamasında dünyanın en yaxşı 801-850 üniversiteti seviyesinde olan UNEC'in mezunları olursunuz. Bu nailiyyət üçün daha bir alqış. Bu arena bugün çok möhtəşəmdir, çok sıxdır. Ama statistika göre ne deyir? Bugün 6017 nəfər, o cümleden 3740 bakalavr ve 2277 magistr mezun olur. Mən 6017 nəfərin alqışını eşitmək istəyirəm. Bugün bu möhtəşəm Kristal Hall'da bir tarix yazılacaq. Bir UNEC tarixi yazılacaq və məzun gecələri arasında sözün əsl mənasında fərqli coşku ilə, qeyri-adi tərtibatla və əlbəttə ki, ən gözəl əhval-ruhiyyə ilə tarixə düşmək şansımız çoxdur. Sizi bura toplayan bir sevinç var və biz də bu coşkunu, bu bayramı daha da yadda qalan etmək üçün buradayıq. Və əziz, dəyərli məzunlar, sözün əsl mənasında vətənimizin, yurdumuzun əlamətdar illərinin tarixinin müasirləriyik. Nəhayət, ərazi bütövlüyünü bərqərar etmiş, bütün dünyaya alnı açıq, üzü ağ, müzəffər bir ölkənin vətəndaşlarıyıq. Və düşünürəm ki, bu şanlı tariximizdə səy göstərənlərin, canını fəda edənləri unutmamalıyıq. Dəyərli məzunlar, sevimli UNEC, gəlin ümumilli liderimiz Heydər Əliyevin xatirəsini və bu vətən uğrunda canından keçən şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad edək.
Yaşasın Azərbaycan və onun gələcəyi. Yaşasın Azərbaycan gəncləri. Bu gözəl çiçəklənən, abadlaşan, firavan vətənimizin təhsil ocaqları Azərbaycan üçün, vətənimiz üçün, dünya üçün həqiqətən də faydalı insanlar yetişdirməkdədir. Və hər birinizə qazandığınız elmlə dövlətə, vətənə xeyirli və faydalı olmağı ürəkdən arzu edirik. Əziz qonaqlarımız, mən UNEK haqqında qısa bir məlumat söyləyəcəm. 1930-cu ildə əsası qoyulan, bu günlərdə 95 illik yubileyini qeyd etdiyimiz Azərbaycan Dövlət İqtisad Universiteti tələbələrə keyfiyyətli və əmək bazarının tələblərinə cavab verən biliklər verməyi prioritet seçmiş, dünya səviyyəli universitet olmağı hədəfə almışdı. Tədrisin interaktiv və müasir texnologiyalar əsasında təşkilini həyata keçirən UNEK atdığı hər bir addımla dünya reyting agentliklərində mövqeyinin daha da yüksəlməsinə səbəb olmuşdu. 20 min tələbənin təhsil aldığı UNEK-dən bugün 6017 tələbə və magistr məzun olur. Biz ürəkdən bütün tələbələrimizi, bütün məzunlarımızı bu möhtəşəm, bu tarixi, həyəcanlı, sevincli, bir o qədər də kövrək, amma sabaha ümidlə baxmağa vadar edən bu tarixlə, bu gün münasibətilə təbrik edirik. İndi isə, əziz məzunlar, güman edirəm ki, qarşıdan gələn dəqiqələri ayaq üstə qeyd etməliyik. Biz rica edirik ki, bütün məzunlar, bütün tələbələr qalxsın ayağa. Ən gür alqışlarla bu səhnəyə UNEK rektoru Profesor Ədalət Muradovu dəvət edirəm. Və eləcə də elmi şura üzvləri, buyurun səhnəmizə. Bütün tələbələr ayaq üstə ən gür alqışlarla qarşılasınlar. Gəncik biz açıq, qələbə
Alkışlar bitmesin. Daha da gür, daha da ürəkdən. İndi isə cənab rektorun çıxışını dinləyək. Əziz məzunlar, hörmətli müəllimlər, dəyərli valideynlər və qonaqlar, bugün UNEK ailəsinin yaddaşına qızıl hərflərlə yazılacaq bir gündə, növbəti məzun günündə hər birinizi ürəkdən salamlayıram. Bu günün özəlliyi həm də ondadır ki, o həm Qarabağ zəfərinin 5 illiyinə, həm də UNEK-in 95 illik yubileyinə təsadüf edir. Bu təsadüf sadəcə təqvim hadisəsi deyil. Bu, tarixlə zamanın, zəfərlə təhsilin bir araya gəldiyi müqəddəs bir andır. Möhtərəm cənab Prezident İlham Əliyevin təhsilə verdiyi prioritet yanaşma, ölkəmizdə ali təhsilin, o cümlədən UNEK-in inkişafına güclü zəmin yaratmışdır. Birinci vitse-prezident Mehriban xanım Əliyevanın təhsildə mədəni irsə, insani və milli dəyərlərə verdiyi önəm UNEK-in missiyasının ayrılmaz hissəsidir. Əziz məzunlar, bugün 6017 bizim tələbəmiz universitetimizdən məzun olur. Hər birinizi, eləcə də valideynlərinizi, müəllimlərinizi təbrik edirəm. Qürur hissi ilə deyirəm, gözünüz aydın olsun. Əziz məzunlar, bugünkü tədbir Kristal zalda sadəcə məzuniyyət tədbiri deyil. Bugün yaddaşlarda qalacaq, illər sonra da xatırlanacaq bir tarix yazılır. Bu tarix hər bir məzunumuzun şəxsi zəfəri, universitetimizin qüruru və cəmiyyətimizin ümididir. Bugün bu bir yolun sonu deyil. Bugün yeni bir yolun başlanğıcını yaşayırıq. Hər biriniz bir hekayənin qəhrəmanı, bir ümidin daşıyıcısı, bir sabahın qurucususunuz. UNEK-ə fərqli suallarla, fərqli arzularla gəldiniz. Bəziniz gələcəyinizi axtarırdınız, bəziniz isə özünüzü. Lakin bu illər ərzində siz təkcə biliyə deyil, dəyərlərə, vətən sevgisinə, mənəvi gücə yiyələndiniz. Təhsiliniz yalnız dərsliklərdə yox, həyatın özündə baş tutdu. Birlikdə yaşadığınız çətinliklərdə, dostluqlarda, yuxusuz gecələrdə formalaşdı. Unutmayın, diplom yalnız bir başlanğıçdır. Həyatda dəyərli olan dürüstlükdür, zəhmətdir, başqalarının taleyinə fayda verə bilməkdir. Uğur yalnız öz yolunuzu tapmaq deyil, o yolda başqalarına da işıq olmaqdır. Bugün bu möhtəşəm məzun günündə iştirak edən hər biriniz yalnız bir məzun, bir valideyn, bir müəllim deyilsiniz. Siz bir həyat yolunun şahidlərisiniz. Əziz məzunlar, dünya sürətlə dəyişir. Bu çağırışlar arasında yeni düşüncəli, vicdanlı, bacarıqlı liderlərə ehtiyac var. Mən əminəm ki, bu liderlər bu zalda əyləşənlər arasındadır. Həyatda hər zaman, hər bir insan, elə siz də çoxlu suallarla üz-üzə və ciddi qərarlar vermək məcburiyyətində qalacaqsınız. Ən çətin suallardan biri asan yol ilə doğru yol arasında seçim etməkdir. Bu seçim anlarında iç səsinizə, vicdanınıza qulaq asın. Çünki vicdan insanın içindəki ən səssiz, amma ən güclü rəhbərdir. Əziz məzunlar, bu universitet sizi təkcə diplomla yola salmır. Bu universitet sizə bir həyat dərsi, bir yaddaş, bir böyük UNEK ailəsi verdi. UNEK sizin eviniz oldu. İndi o evi tərk edirsiniz.
İndi bizlərdən ayrılırsınız. Bu gündən sonra auditoriyalarda sizin oturduğunuz partalarda başqa tələbələr oturacaq. İmtahanlar zamanı yaşadığınız tələbə həyəcanı bir də olmayacaq. Sizdən sonra bu universitetimiz biraz da səssizləşəcək. Amma bilin, siz hər biriniz bizlərin, sizin müəllimlərin uğurlu həyat hekayəsi oldunuz. Sizin hər biriniz bizim həm keçmişimiz, həm də gələcəyimizsiniz. Əziz məzunlar, UNEK sadəcə bir universitet deyildi sizin üçün. Bura sizin gəncliyinizin ünvanı idi. İndi bu ünvanı ürəyinizdə daşıyaraq UNEK-i tərk edirsiniz. UNEK auditoriyalarında bəlkə də ilk dəfə özünüzü kəşf etdiniz. Bəzən üzüldünüz, amma həmişə irəlilədiniz. Bir-birimizə bağlandıq, doğmalaşdıq. Bugün siz gedirsiniz, yolunuz açıq olsun. Ulu Tanrı hər zaman üstünüzdə olsun. Əziz müəllimlər, siz yalnız öyrətmədiniz, siz həm də formalaşdırdınız. Siz dəyərləri, dürüstlüyü, zəhmətə hörməti aşıladınız. UNEK adını ucaldan məzunlar sizin əməyinizin bəhrəsidir. Hər bir məzunun arxasında parlaq bir müəllim dayanır. Bu zalda əyləşən hər bir parlaq simanın uğrunda sizin əməyiniz var. Siz hər bir ata-anaya dayaq, hər bir tələbəyə örnək, bütöv cəmiyyətə dəyər oldunuz. Bugün məzun olan hər bir gənc sizin verdiyiniz biliklə, bir kəlmə ilə, bəlkə də bir baxışla formalaşdı. Bəzən yuxusuz gecələr keçirərək dərs oxuyan bugünkü məzunlar indi anlayırlar ki, o yuxusuz gecələr gələcəyə atılan nurlu addımlarmış. Əziz müəllimlər, siz bizim dəyərimiz, universitetimizin qürurusunuz. Siz bugün burada gördüyümüz parlaq simaların yaddaşında təkcə dərs deyən müəllim kimi yox, yol göstərən bir insan kimi əbədi yaşayacaqsınız. Bugün səhnənin arxasında dayansanız da, bu uğurun görünməyən, amma əsas memarları da sizsiniz. Sizin səbrinizə və fədakarlığınıza borçluyuq. Bugün sizə yalnız təşəkkür etmək azdır. Sizə dərin minnətdarlığımızı, hörmətimizi və sonsuz dualarımızı çatdırmaq istəyirəm. Sizə möhkəm can sağlığı, bol sevinç və ancaq xoş günlər arzulayıram. Əziz məzunlar, mən hər birinizdən xahiş edirəm ki, gəlin bütün müəllimlərimizə ayaq üstə və gürültülü alqışlarla təşəkkür edək. Teşekkürler Cənab Rektor. Minnətdarıq. Çox sağ olun. Əziz müəllimlər, burada səslənən bu alqış sizin illərlə çəkdiyiniz zəhmətin, əsirgəmədiyiniz dəstəyin səsidir. Mən buradan bugünkü məzunlarımızın valideynlərinə müraciət etmək istəyirəm. İlk növbədə əziz valideynlər, hər birinizə təşəkkür edirəm. Bugünkü uğurun ilk təməlini siz qoydunuz. Sizin əziyyətiniz, dualarınız və dəstəyiniz olmasaydı, bu uğurlar mümkün olmazdı. Nə qədər çətinliklərlə üzləşsəniz də, heç zaman dəstəyinizi əsirgəmədiniz. Hər zaman öz övladınıza oxu dediniz və o övladlar sizi bugün burada qürurlandırmaq üçün oxudular. Arzu edirəm ki, övladlarınız bundan sonra da sizə ancaq sevinç, qürur və ilham bəxş etsin. Əziz valideynlər, sizə möhkəm can sağlığı və gözünüzün nuru olan bu övladlarınızın daim yüksək zirvələrə çatmasını arzulayıram. Siz övladlarınızı bu günə gətirən ilk və ən güclü təməl oldunuz. Sizin gecə-gündüz çəkdiyiniz zəhmət, təhsilə verdiyiniz önəm, hər çətinliyə rəğmən göstərdiyiniz dəstək bizi bu günə gətirdi. Bugün sizin arzularınızın, dualarınızın həyata keçdiyi gündür. Siz onların ilk müəllimi oldunuz. UNEK-in adını bugün ucaldan hər bir tələbənin arxasında bir ana nəfəsi, bir ata duası var. Əziz valideynlər,
bir daha öz adımdan, UNEK ailəsi adından sizi təbrik edirəm. Hər birinizə sonsuz təşəkkür edirəm və bu uğur həm də sizin uğurunuzdur. Siz illərlə çəkdiyiniz əziyyətin haqqını indi bizim məzunlarımızın alqışlarında hiss edəcəksiniz. Əziz məzunlar, valideynlərimizə təşəkkür edək. Çox sağ olun. Əziz məzunlar, sonda sizə bir çağırış etmək istəyirəm. Həyatda nə qədər yüksəlsəniz, bir o qədər də kökünüzə, ailənizə, nəslinizə, xalqınıza, universitetinizə sadiq qalın. Qürurlu olun, lakin heç vaxt təkəbbürlü olmayın. Hər uğurunuzda təşəkkür etməyi unutmayın. Çünki heç bir zəfər tək başına qazanılmır. Və nəhayət, əziz məzunlar, bugün bir gün UNEK-dən çox uzaqlarda olacaqsınız. Bəlkə başqa ölkələrdə, başqa zirvələrdə olacaqsınız. Uğurlarınız çox olacaq. Sizin yollarınız fərqli olacaq. Amma hamınız UNEK ailəsinin bir parçasısınız. Hara getsəniz, kim olsanız, UNEK sizin eviniz olaraq qalacaq. Onun divarlarında iziniz, tarixində adınız var və bu ad əbədi yazılıb. Yeni uğurlar, yeni yollar sizi gözləyəcək. Amma unutmayın, harada olursunuzsa olun, UNEK sizinlədir. UNEK sizi heç zaman unutmayacaq. Hər zaman sizə açıq bir qapımız olacaq. UNEK-i seçdiyiniz, bu illər ərzində mən UNEK tələbəsiyəm. Bundan sonra isə bir ömür boyu mən UNEK məzunuyam adını qürurla daşıyacağınıza inanıram və buna görə sizin hər birinizə sağ ol deyirəm. Sizi bir daha ürəkdən təbrik edirəm. Gələcək həyatınızda uğurlar arz edirəm. Yolunuz açıq, taleyiniz uğur olsun. Mən bütün zaldan xahiş edirəm bizim məzunlarımızı alqışlarla təbrik edək. Teşekkürler Cenab Rektör, Profesör Ədalət Muradov. Sağ olun. Bütün mezunlardan bir ricamız var. Gelin ayaq üstə Elmi Şuranın üzvlərini alqışlayarak yola salaq. Gür alqışlarla, enerji dolu alqışlarla. ...95 illik tarixdə Azərbaycan Dövlət İqtisad Universitetindən çox böyük, dəyərli, önəmli fəxr yerimiz olan şəxsiyyətlər keçib. Və məhz bu məqamda mən istərdim ki, məzunları salamlamaq üçün UNEK-in fəxri məzunu olan Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi, birinci vitse-prezidentin köməkçisi Emin Hüseynovu bu səhnəyə dəvət edək. Dəyərli məzunlar, əziz müəllimlər, hörmətli tədbir iştirakçıları, sizi bu əlamətdar gündə salamlayaraq belə möhtəşəm tədbirdə iştirak etməkdən böyük məmnunluq hissi duyuram. Bu auditoriyada, bu tədbirdə olmaq məni tələbəlik illərimə, həyatımın ən dəyərli mərhələlərindən birinə qaytarır. Mən də bu nüfuzlu təhsil ocağında Kommersiya Fakültəsinin Beynəlxalq İqtisadi Münasibətlər ixtisası üzrə təhsil almışam. Məhz bu universitetin fədakar müəllim heyəti, yüksək peşəkarlığı və vətənə sevgi aşılayan təlim tərbiyəsi sayəsində biz yalnız biliklə silahlanmadıq, həm də həyat yolumuzu müəyyənləşdirdik. Ali təhsil təkcə
peşə deyil, həm də bir şəxsiyyət formalaşdırır. Elə bu dəyərlər, əqidə, məsuliyyət və vətən sevgisi bugün mənə cənab prezidentin tapşırığı ilə Ağdam, Füzuli və Xocavənddə aparılan bərpa və quruculuq işlərində iştirak etməyə güc verib. Əziz məzunlar, siz çox şanslısınız. Çünki bütöv Azərbaycanın övladlarısınız. Siz bu torpaqların azadlığına şahidlik etmiş, güclü liderin, müzəffər Ali Baş Komandanın rəhbərliyi altında tarix yazılan bir dövrdə yetişmişsiniz. Bu ruhla böyüyen bu gənclikdən biz yalnız inkişaf, tərəqqi və vətənə sədaqət gözləyə bilərik. 95 illik möhkəm təməllərə əsaslanan bu universitet bugün də çağdaş təhsil modellərinə uyğun olaraq inkişaf edir. İkili diplomlar, hibrid proqramlar, beynəlxalq təcrübələr, bütün bunlar sizin rəqabətə davamlı peşəkarlar kimi yetişmənizə xidmət edir. Əziz məzunlar, bir vətəndaş, bir keçmiş məzun, bir iqtisadçı və işğaldan azad olunmuş ərazilərdə dövlət vəzifələrini icra edən məmur kimi sizə ürəkdən gələn bir neçə tövsiyəm var. Bu tövsiyələr yalnız peşəkar uğur üçün deyil, həm də şəxsiyyət kimi kamilləşmək üçün vacib məqamları əhatə edir. İlk növbədə öz üzərinizdə işləməyə heç zaman fasilə verməyin. Təhsil diplomla yekunlaşmır. O əslində bundan sonra başlayır. Həyat daim dəyişir və bu dəyişikliklərə uyğunlaşa bilmək üçün insanın özü də daim yenilənməlidir. Biliklərinizi artırmaqdan, yeni bacarıqlar öyrənməkdən, fərqli sahələrdə özünüzü sınamaqdan çəkinməyin. Unutmayın ki, sabahın liderləri bugün yorulmadan çalışanlardır. Hər addımda yetər deməyin. Çünki inkişaf heç vaxt tamamlanmır. İkincisi, kütlənin içində yoxa çıxmayın. Fərqlənin. Müasir dünyada sadəcə bilikli olmaq kifayət deyil. Uğur bəzən sizi başqalarından fərqləndirən kiçik bir xüsusiyyətin üstündə qurulur. Sizi siz edən dəyəri, istər analitik düşüncə olsun, istər ünsiyyət bacarığı, istərsə də liderlik qabiliyyəti, tapın o dəyəri və onu daim inkişaf etdirin. Üçüncü və ən önəmlisi, dəyişikliklərdən qorxmayın. Əksinə, onlara qucaq açın. Müasir dövr elə sürətlə dəyişir ki, bu dəyişiklikləri izləməyən, yeniliklərə uyğunlaşmayan insanlar istər-istəməz geri qalır. Bəzən bu yeniliklər narahatlıq doğura, riskli görünə bilər. Lakin unutmayın, risk etmədən inkişaf mümkün deyil. Yeni sahələri araşdırmaqdan, özünüzü tanımadığınız mühitlərə salmaqdan çəkinməyin. Həmişə özünüz üçün yeni komfort zonaları yaradın. Çünki əsl inkişaf məhz tanış olandan kənarda başlayır. Sonda hər birinizə şəxsi həyatınızda və təhsilinizin növbəti mərhələsində uğurlar arzuluyuram. Biz bugün düşmənin viran qoyduğu yurd yerlərinə yenidən həyatı gətiririk. Müasir, yaşıl, inovativ kəndlər, şəhərciklər qururuq. Bu böyük zəhmət, peşəkarlıq və vətən eşqi tələb edən bir işdir. Ümid edirəm ki və əminəm ki, sabah bu yolda sizinlə, bu universitetin məzunları ilə birgə çiyin-çiyinə addımlayacağıq. Uğurlar arzulayıram. Sağ olun. Çox təşəkkürlər. Çox minnətdarıq. Emin müəllim, rica edirik, Ədalət müəllimlə bərabər səhnədə qalasınız. Çünki universitetin fəxri məzunu olaraq sizə bir təqdimatımız və bir balaca sürprizimiz var. Beləliklə, cənab rektorun təqdimatı ilə saygıdəyər Emin müəllimə hədiyəmizi, kristal paketimizi təqdim edirik. Bir xatirə fotosu çəkilir.
Ardınca isə mən əminəm, Emin müəllim, şəxsən sizin üçün də bir sürpriz olacaq. Emin Hüseynovun təhsil müddətində aldığı qiymətləri əks etdirən sənəd təqdim olunacaq. Diqqət, diqqət monitorumuza. Məncə bu onlar alqışlanmalıdır. Qiymətlərin hamısı əla. Bu əla qiymətlər böyük bir yolun işartıları kimi, zirvələrin proqnozu kimi təqdim olunur hal-hazırda. Doğrudan da bir tarixdir. Emin müəllim, çox rica edirik, siz də səhnədə qalın. Ədalət müəllim də səhnədə qalsın. Çünki bu axşamın əlamətdar anları var. Məqamlar var ki, hansıdır ki, mən xüsusilə vurğulamaq istəyirəm. Bu barədə Ədalət müəllim də söylədi. Bu il doğrudan da tarixi bir ildir. Siz həqiqətən də tarixi məzunlarsınız. Çünki məhz bu il, UNEK-in, məhz bu il, 2025, UNEK-in Universitet Daxili İkili Diplom proqramının məzunları dəvət olunur səhnəyə. Onlar 4 il müddətində universiteti 2 diplomla bitiriblər. Mən istərdim ki, bütün məzunların, valideynlərin, bu gözəl tədbirin iştirakçılarının alqışlarıyla dəvət edək səhnəyə. Abbaslı Nicat Abbasəli oğlu, Əsədov Nihat Ramin oğlu, Allahverdiyev Teymur Telman oğlu, Əliyev Anar Yaşar oğlu, Vəliyeva Elina Yusif qızı, Fətəliyev Ramiz Ədalət oğlu və Qarayeva Günel İsmail qızı. Biz təbrik edirik. Bu bir nailiyyətdir, bu bir ilkdir, bu bir fərqlilikdir. 4 il təhsil əsnasında 2 ixtisas üzrə təhsillərini başa vuran dostlarımızı gür alqışlarla təbrik edirik. Bir daha alqışlayırıq. Çox təşəkkürlər, məzunlar, buyurun. Səhnədən enə bilərsiniz. Həyatın zirvələri, ucalıqları sizi gözləyir. Biz davam edirik. Yenə də fərqlənənlər, yenə də seçilənlər, yenə də elm, bilik, təhsil zirvəsi və qələbəsi. İndi isə Fransanın Montpellier Universiteti ilə UNEK-in ikili diplom məzunlarını səhnəyə dəvət edirik. Eminli Nihat Eminoğlu, Babayev Nihat Abbasağa oğlu, Quliyev Fərhad Fəxrəddin oğlu, Abbaszadə Emiliya Namiq qızı, Bağırova Aylin, Həsənov Rəsul Nəzahir oğlu, Nəzarov Babək Mehman oğlu, Məmmədov Orxan Abuş oğlu, Musayev Cəfər Mübariz oğlu, Əliyeva Firuzə Qoşqar qızı, Əbdüləzimova Aysel Faiq qızı, Allahverdiyev Vəli Gündüz oğlu, Mürsəlli Mətin Mürsəl oğlu, Zeynalov Teymur Faiq oğlu, Ədalət müəllimin və Emin müəllimin təbriki ilə və məzunların gür alqışlarıyla dostlar, fəxarət hissi sizin alqışlarınızla özünü bürüzə verir. Biz ürəkdən təbrik edirik. İkili diplom proqramı ilə universiteti bitirmiş məzunları bir daha təbrik edirik və əlbəttə ki, xatirə fotosu çəkilir. Minnətdarıq məzunlarımıza. Sizinlə hələlik vidalaşırıq. Cənab rektor və Emin müəllim rica edirik, biraz da səhnədə sizi gözlətmə məcburiyyətindəyik.
Çünki əziz qonaqlarımız, fəxr edəcəyimiz anlar, dəqiqələr, səbəblər bununla tükənmir. Belə ki, Azərbaycan Dövlət Universitetinin ən yüksək bal toplayan 2025-ci il məzunu hal-hazırda səhnəyə dəvət alır. Beynəlxalq İqtisadiyyat Məktəbinin tələbəsi Şamilzadə Günay Ruslan qızının əldə etdiyi nəticə 99,18'dir. Ürəkdən təbrik edirik Günay qızımızı və cənab rektorumuz və Emin müəllimin təltifi və təbriklərini qəbul edir. Ən yüksək bal toplayan məzun Şamilzadə Günay. Alqışlarınızla. İndi isə seçilən məzunumuzu mikrofona dəvət edirik. Əziz, dəyərli tədbir iştirakçıları. Buyursun, Günayın ürək sözləri və həyəcan dolu təbriklərini eşitməyə hazırıq. Dəyərli müəllimlər, məzunlar, hörmətli valideynlər və bu sevincli günümüzə şərik olan qonaqlar, hər birinizi xoş gördük. Qürurlu və sevincliyəm ki, bugün sizin qarşınızda bu çıxışı edirəm. Pandemiya illərinin çətinlikləri, tariximizin qəhrəmanlıqla yanaşı, kədər dolu anlarını yaşadığımız müharibə dönəmləri və bəzən düşüncə tərzimizi belə zaman-zaman bizə sorğuladan süni intellekt, ChatGPT-nin meydana çıxışı. Bu, bütün hadisələr bir araya gələndə göstərir ki, biz sadəcə təhsil almadıq. Biz müasir dövrün mühüm dönüş nöqtələrinə şahidlik etdik və tarixin aktiv iştirakçısına çevrilən gənclər olduq. Və nə xoş bizə ki, bütün bu çağırışların içindən çıxaraq, bugün burada, məhz məzun günündə bir yerdəyik. Bu qədər mürəkkəb və dolğun illərin sonunda bizim üçün az da olsa əslində bir təsəlli var. Artıq biz də valideynlərimiz kimi deyə biləcəyik ki, bizim dövrümüzdə belə deyildi. Pandemiyanın qeyri-müəyyənliyi, müharibənin yaşatdığı qarışıq hisslər və bu bütün mühüm hadisələrin mühitində biz sadəcə təhsil almadıq, həm də həyat təcrübəsi qazandıq. Və bu dönəmdən sonra artıq bütün bu çətinliklər bizim üçün təbəssümlə xatırlayacağımız anlara çevrildi. Lakin inandığım və təcrübə etdiyimiz kimi, necə ki kədərimizi, sevincimizi, qürur duyduğumuz anları, bəzən də yardıma ehtiyac duyduğumuz anları ətrafımızla bölüşüb, onlara işıq olur, bəzən də öz qaranlığımıza işıq tapırıq. Bundan sonra da bu çətinliklərin öhdəsindən məhz bu cür gəlməyə davam edəcəyik. Çünki biz yalnız fərdlər deyil, həm də cəmiyyətimizin bir parçasıyıq. Mən də şanslıyam ki, bugün burada bu çıxışı edən mən edənədək gəldiyim bütün bu yol ərzində həyatım, məhz dəyərli ailəm, əziz dostlarım və rəhbərliyi ilə, tələbələri ilə, müəllimləri ilə universitetim və məhz İSE fakültəsi ilə kəsişdi. Sonda isə çıxışımı bitirərkən bildirmək istəyirəm ki, bundan sonra biz gənclər özümüzə və arzularımıza sahib çıxdığımız daha aydın sabahlara addımlayacaq. Təşəkkürlər. Çox təşəkkürlər Günay. Əziz, dəyərli tədbir iştirakçıları, biz Günayı səhnədə saxlayaq, çünki seçilmiş, fərqlənmiş tələbə ilə bağlı maraqlı məqamımız, epizodumuz var. Amma hal-hazırda bütün bu arenanın ən gür alqışlarını yenidən cənab rektor, professor Ədalət Muradov və bu gözəl universitetin fəxri məzunu, Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi, birinci vitse-prezidentin köməkçisi Emin Hüseynova ən gür alqışlarımızı təqdim edək. Çox təşəkkürlər, minnətdarıq. Çox minnətdarıq. Sizlərin sayənizdə, sizlərin iştirakınızla mən inanıram ki,
çox böyük nailiyyətlər, çox böyük zirvələr Azərbaycanın neçə fərqlənən və seçilən gənclərinin şahidi olacağıq. İndi isə diqqət ekrana. Ənənəyə uyğun olaraq hər məzun gecəsinin, hər tədris ilinin ən seçilən tələbəsinin adı həkk olunur. Məncə bu möhtəşəm görüntüləri alqışlarla müşahidə edək. Tədris binasının həyətində fəxri daşa ən yüksək bal toplayan 2025-ci il məzununun adı həkk olunur. Və bu sizsiniz. Şamilzadə Günay! Günay, mən indi hal-hazırda səhnəyə yenə də ənənəyə uyğun olaraq 3-cü kurs üzrə ən yüksək 99,26 bal toplayan Beynəlxalq İqtisadiyyat Məktəbinin tələbəsi Bayramova Türkan Rövşən qızını dəvət edirəm. Belə ki, bu səhnədə universitetin məzun birincisi 3-cü kurs birincisinə bayraq təhvil verəcək. Və bu anlar əlbəttə ki, möhtəşəm gür alqışların müşayiəti ilə baş verir. Bayramova Türkan, bu bayrağı dik tutun, uca tutun. Biz isə, əziz tələbələr, diqqət, diqqət! Şamilzadə Günay məzun andını oxuyacaq. Rica edirik, gəlin arenada tam sakitlik yaradaq. Beləliklə, Şamilzadə Günay və məzun andı. Aldığımız təhsilə, qazandığımız ixtisasa daim layiq olacağımıza, onun bizə qazandırdığı məsuliyyətin hər zaman fərqində olacağımıza, hansı şərtlər altında olmağımızdan asılı olmayaraq, bilik və bacarıqlarımızı yalnız xoş niyyətlə istifadə edəcəyimizə, vətənimiz Azərbaycana və bütün bəşəriyyətə faydalı olacağımıza, UNEK adını hər zaman uca tutacağımıza, universitetimizin bizə qazandırdığı dəyərlərə daim sadiq qalacağımıza, özümüzü və biliklərimizi hər yöndə yüksəltməyə çalışacağımıza and içirik. Bravo. Çox təşəkkür edirik. Mən əminəm ki, işlərin daha möhtəşəm, daha gözəl keçməsi üçün çox uğurlu bir təməl qoyulubdur. Siz hər biriniz UNEK məzunusunuz və əminəm ki, bu münasibətlə hər biriniz fəxr edirsiniz. Ürəkdən təbrik edirik sizləri. Təbrik edirik hər birinizi. Gəldik, çatdıq. Bu gözəl axşamın bəlkə də bir kulminasiya nöqtəsidir. Zirvə məqamıdır. Bir o qədər də heyecanlı andır. Mən dəyərli məzunların məzun papaqlarını görürəm. Və dəyərli məzunlar, bu anlar, bu məqamlar sizin coşqunuzla, sizin gəncliyiniz, təravətiniz, gözəlliyiniz, möhtəşəmliyinizlə müşayiət olunacaq. Hazırıqmı məzunlar? Biz hər birinizi səhnəyə yaxın dəvət edirik. Bir-birimizi hiss edək, duyaq, bu enerjini paylaşaq. Məzun gecəsi sabaha ümid dolu suallardır. Məzun gecəsi
böyük bir bayramdır. Məzun gecəsi hesabat anıdır. Artıq ertəsi gündən siz başqa insanlar və inanıram ki, UNEC-dən aldığınız təhsil əsnasında öz ayaqları üzərində dik dayanan bu yurdun, bu vətənin müstəqil şəxsiyyətlərisiniz. Danışaraq bu anları, bu saniyələri biraz da uzatmaq istəyirəm. Çünki bu bir hesabat nöqtəsidir. Dostlar, mən indi bu səhnədən geri sayıma başlamaq istəyirəm. Qaydaları bilirik. Mənlə bərabər sayacaqsınız. Və əlbəttə ki, son rəqəmdə papaqlar göyə atılacaq. Hazırıq mı gənclər? Beləliklə 10, 9, mənlə bir yerdə 8, 7, 6, 5, 4, 3, 2, 1. UNEC məzunları, gələcəyiniz işıqlı, nurlu, parlaq olsun. Bütün arzuların, xəyalların gerçək olduğu bir gün, möhtəşəm bir həyat sizin olsun deyirik.